Salam, kanal 13-ün efirində mən Lamiyyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qoz kardinal bir-bir vəzifələrini itirməkdə davam edir. Bu dəfə o, əf məsələləri komissiyasının sədri vəzifəsi ilə vidalaşmalı olub. Lakin ona baxmayaraq, Ramiz Mehdiyev hələ ki, 3 vəzifəni əlində bərk-bərk saxlamağa çalışır. Belə ki, o, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti olmaqla yanaşı, Təhlükəsizlik Şurasının üzvü və Dövlət İdarəçilik Akademiyasının 1999-cu ildən fəaliyyət göstərən dövlət qulluğu və kadr siyasəti kafedrasının müdiridir. Ehtimal olunur ki, Milli Elmlər Akademiyasının prezidenti digər iki postunu da itirə bilər. Belə ki, prezident yanında Dövlət İdarəçilik Akademiyası bu il Ali Təhsil Ocağındakı 6 kafedraya müdir vəzifəsinin tutulması müsabiqəsi elan edib. Bunlar politologiya və siyasi idarə etmə kafedrası, dövlət qulluğu və kadr siyasəti kafedrası, beynəlxalq münasibətlər və xarici siyasət, dövlət idarə etməsi və menecment, fəlsəfə və sosial psixologiya və dillər kafedralarıdır. Elanda diqqət çəkən məqam müsabiqəyə çıxarılan dövlət qulluğu və kadr siyasəti ilə beynəlxalq münasibətlər və xarici siyasət kafedraları ilə bağlıdır. Çünki hazırda bu iki kafedraya ölkənin ictimai-siyasi arenasında tanınmış simalar rəhbərlik edirlər. Belə ki, Dövlət İdarəçilik Akademiyasının saytındakı məlumata görə, hazırda Dövlət Qulluğu və Kadr Siyasəti Kafedrasının müdiri vəzifəsini Prezident Administrasiyasının sabiq rəhbəri, Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyev tutur. Beynəlxalq münasibətlər və xarici siyasət kafedrasının müdir vəzifəsinin qarşısında isə Prezident Administrasiyasının sabiq şöbə müdürü Əli Həsənovun adı yazılıb. Bu arada qara gilə Əli Həsənov barəsində ölkədən qaçıbdır deyilən söyləntilər deyəsən doğrudur. Belə ki, Prezidentin keçmiş köməkçisi Əli Həsənov Türkiyənin məşhur Ersek ürək cərrahiyyə klinikasında müalicə aldığı barədə xəbər təsdiqlənmir. Ersek ürək cərrahiyyə klinikasının əməkdaşı deyib ki, orada Həsənov Əli Məhəmmədəli oğlu, ad soyadlı xəstə qeydə alınmayıb. Halbuki bir müddət əvvəl Əli Həsənovun Ersek ürək cərrahiyyə klinikasında bir həftəlik müalicə kursu qəbul etdiyi barədə məlumat yayılmışdı. Xəbərdə deyilirdi ki, keçmiş köməkçi müalicə kursunu bitirdikdən sonra xəstəxananı tərk edib. Lakin bir neçə gün sonra səhhəti qəfil pisləşib və o yenidən klinikaya yatırılıb. Əli Həsənovun sözü gedən klinikada müalicə olunması barədə xəbər onun kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun qanunsuzluqları ilə bağlı korrupsiyaya qarşı mübarizə idarəsində başlanmış cinayət işinin istintaqına təqsirləndirilən şəxs kimi cəlb olunması barədə yayılan məlumatla eyni vaxtda təsadüf edir. Keçmiş köməkçi özü də istintaqa cəlb olunması barədə xəbərə münasibət bildirmişdi. O, məlumatın əsasız olduğunu, hazırda Türkiyədə müalicə aldığını və hər şeyin yaxşı olacağı təqdirdə 10-15 günə Azərbaycana qayıdacağını demişdi. Əf komissiyasının yeni tərkibi təsdiq edilib. Belə ki, komissiyanın sədri Prezident Administrasiyasının hazırki rəhbəri Samir Nuriyevdir. Komissiyanın üzvləri isə Prezidentin köməkçisi Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Fuad Ələsgərov, Administrasiyanın hüquq siyasəti şöbəsi müdiri, birinci vitse-prezidentin köməkçisi Gündüz Kərimov, Ədliyyə naziri Fikrət Məmmədov, Daxili İşlər naziri Vilayət Eyvazov, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev, Şeyx Sulam Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə, Milli Məclisin deputatı Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov, Milli Məclisin deputatı İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruç, Milli Məclisin deputatı Mədəniyyət Komitəsinin sədr müavini Fazil Mustafa, deputat Azay Quliyev, deputat Sədaqət Vəliyeva, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini
Aynur Sofiyeva, Yaşlılar Birliyinin Kətibi Azərbaycan, Mətbuat Şurasının İdarə Heyətinin üzvü Rəşad Məcid, Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əl-Məmməd Nuriyev, Xanşuski Fondunun rəhbəri Bəyimxanım Verdiyeva, Akademik Zərfə Əliyeva adına liseyin direktoru Mehriban Vəliyevadır. Komissiyanın kətibi isə Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin əf məsələləri sektorunun müdiri Kəmalə İsmailovadır. Prezident İlham Əliyev iqtisadi siyasətin və iqtisadi islahatların yeni idarə etmə çərçivəsinin yaradılması və Azərbaycan Respublikasının Maliyyə Sabitliyi Şurasının yaradılması haqda Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 15 iyul tarixli 995 nömrəli fərmanının ləğv edilməsi barədə fərman imzalayıb. Fərmanda deyilir ki, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, postpandemiya dövründə ölkənin milli inkişaf prioritetini özündə əks etdirən sosial-iqtisadi inkişaf strategiyasının formalaşdırılmasını, onun reallaşdırılmasını təmin edə biləcək, iqtisadi siyasətin yeni strateji idarə etmə çərçivəsinin yaradılması, ha belə səmərəli tənzimləmə və hüquq tətbiq etmə praktikasına nail olunması məqsədi ilə qərar alıram. Azərbaycan Respublikasının İqtisadi Şurası yaradılsın. Şuranın sədrliyini Azərbaycan Respublikasının baş naziri edəcək. Şuranın üzvləri Azərbaycan Respublikası Prezidentinin köməkçisi İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri, Prezidentin köməkçisi İqtisadi Siyasət və Sənaye Məsələlər Şöbəsinin müdiri, Birinci Vitsi Prezidentin köməkçisi, Azərbaycan Respublikasının İqtisadiyyat Naziri, Maliyyə Naziri, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, Mərkəzi Bankın sədri, Azərbaycan Dövlət Neft Fondunun icraçı direktorudur. Şuranın fəaliyyətinin təşkili məqsədi ilə şuranın kətibliyinin yaradılması və kətibliyin funksiyasının həyata keçirilməsi Azərbaycan Respublikasının Mərkəzi Bankına tövsiyə edilib. Azərbaycan hökuməti Real Partiyasının sədri İlqar Məmmədova mənəvi ziyana görə 234 min manat təzminat ödəyib. Real Başqanı 234 min manat vəsaiti nağdsız qaydada alıb. Xatırladaq ki, İlqar Məmmədov 2013-cü il yanvar ayının 24-dündə İsmailıda baş vermiş kütləvi ixtişaşların təşkilində itham olunub. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 7 il azadlıqdan məhrum edilib. 2018-ci ilin avqustunun 13-də 5 illik həbs həyatından sonra Şəki Apellyasiya Məhkəməsinin qərarı ilə onun cəzası şərti hesab edilib və azadlığa buraxılıb. Daha sonra o, kassasiya şikayəti ilə Ali Məhkəməyə müraciət edib, barəsində bəraət hökmü çıxarılmasını tələb edib. Ali Məhkəmə Şəki Ağır Cinayətlər Məhkəməsinin onun haqda çıxartdığı cəzanı dəyişdirib və şərti cəzanı ləğv edib. Belə ki, İlqar Məmmədovun cəzası 5 il 6 ay 9 günə endirilib və həmin müddətdə çəkilmiş hesab olunub. Daha sonra İlqar Məmmədov kassasiya şikayəti ilə Ali Məhkəməyə müraciət edib, o barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Bu il aprelin 23-də isə Ali Məhkəmənin Cinayət Kollegiyasının Şəki Apellyasiya Məhkəməsinin qərarları və Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ləğv edilib. Həmin cinayət işinin icraatına bəraət verici əsaslarla xitam verilib. İnsan hüquqları üzrə birgə işçi qrupunun hüquq müdafiəçi üzvləri Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun acılıq elan etdikdən sonra səhhətində problemlərin yaranmasını nəzərə alaraq onun işinə yenidən ədalətli baxılması və həbsdən azad olunması məqsədi ilə hökumət nümayəndələri ilə danışıqları davam etdirirlər. Bu barədə hüquq müdafiəçi Əvəz Həsənov məlumat verib, o deyib ki, hüquq müdafiəçiləri ümid edirlər ki, tez bir zamanda onun azad olunması üçün prosedur müəyyən olunacaq və Tofiq Yaqublu öz ailəsinə qovuşacaq. Tofiq Yaqublu artıq 8 gündür ki, acılıq aksiyası keçirir. Xatırladaq ki, Nizami rayon məhkəməsi Tofiq Yaqublunun 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə hökm çıxarıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.